Dəyərli izləyicilərimiz, bax. Ay maşallah, avtobus da gəldi, and ola Allah. Avtobus da gəlir. 119 nömrəli avtobusdan cəmi 100 metr məsafədə. Şəhərə gedən avtobusdan 100 metr məsafədə sizlərə 39 min manata bir dənə ev göstərirəm ki, tam təmir köç yaşa. Bu da 119. Şoferə kimi çəkib göstərir. Getdik evə doğru. Bir yol evə doğru gəlib çıxmışıq. Bilirsən hardadır? 119 nömrəli avtobus sənə çox yaxından keçir. Bu qiymətə bazarda belə bir ev yoxdur. Ev var, amma belə səliqəli ev yoxdur. Niyə? Təqdimatda göstərəcəm. Evin həyətini göstər. Belə bir həyəti var. Paltarca asmaq üçün də xudumanədən kəsib malıdır da qardaş. Nə olmalıdır? Burada bir dənə hamam sanuzeli. Cəmi cümlətanı 39 min manata öz ayrıca mətbəxi olan, bax görsən ayrı bir dənə mətbəxi var. Özünün müstəqil pəncərəsi var. İki otaq ev göstərəcəm. Cəmi cümlətən 39 min manat. Bax burada da bir dənə yataq otağı. Burada da bir dənə qəşəng geniş evin qonaq otağı. Hər otağın özünün müstəqil pəncərəsi var. Yəni bax açırsan öz həyətinə vurur. Baxın, xudumanə də olsa kəsilmalı həyəti var da. 39 min manata yaxşı qiymətdir. Gələn adamla da yerində indi ev yiyəsinə özün danışarsan. Yəqin ki, köməklik eləyər, sən də bu evi alarsan. Başqa nə söz qulluğu olsa 24 saat telefonum açıqdır. Yığ, qulluğunuzu yox. Sağ olun.